cavabınızı tələb elər. İndi isə 5-ci sınağımızın izahından başlayaq. Keçən dəfə qeyd etdiyim kimi ilk öncə sualların üstündə işləməlisiz, sonra keçməlisiz e, dinləməyə. Yəni dinləmə də bilirsiniz ki, e, sual kitabçalarını paylayırlar. Dinləməni sonra qoşurlar. Dinləməni qoşana kimi siz tez bir zamanda suallara diqqət edin. Yetirin. İndi baxın burada. What is the passage mainly about? Dinləmə mətnində mətndən soruşur, gördünüz kimi. Listen to the passage and answer the questions. Deməli, parçaanı dinləyin və suallara cavab verin. Burada da nədən ibarətdir? Əsasən nə haqqındadır? Nələrə diqqət ediriz? Əsasən ingilis dilində keywords, açar sözlər, bir də function words var. Yəni köməkçi sözlər, yəni cümlədə cümlənin deməli revanlığını qorumaq üçün digər sözlər var ki, hansı ki onlar elə bir əhəmiyyət kəsb etmir dinlənmədə, oxuda. Əsas sözlər hansılardır? Deməli, isimlər, zərflər, sifətlər, bir də fel. Yəni bu dörd əsas əsasdır. Ona görə baxaq indi season, holiday, gens festival, yenə də season season. Indicator et digər ikinci sualımıza. Əvvəlcə özünüz bir dəfə baxırsınız. Season sözü görürsüz, cəmldədir. Cəmldədirsə deməli A variantını biz çıxırıq. 5 də nəfəsil olmur. Yenidə çıxırıq. Amma elə ölkə var ki, orada sadəcə 2 fəsil olur. Yay, qış və yaxud 3 fəsil olur və yaxud bizdə kimi 4 fəsil olur. Ona görə B, C, D-ni saxlayırıq. Sonra keçirik to the correct answer to the question according to the passage. İndi burada Bu gün variantlarına baxırıq. Əvvəlcə sualı oxuyuruq, sonra variantlara baxırıq. Which season is not too hot or too wet? Buna dinləmədə deyilənə görə cavab verməlisiniz, amma variantlara baxırsınız. Autumn, fall, ikisi də payız demək. Yəni bunun olmaq ehtimalı 0-dır. Ona görə bunları çıxırıq. Deməli siz B, C, D-ni saxlayırsınız. Onlardan biridir cavab. İndi baxaq. Not mentioned about the flowers according to the passage What is not mentioned about the flowers according to the passage Güllər haqqında deyir e, dinləmədə e, nədən bəhs olunmadı İndi baxırıq bura əvvəlcə mən sizə demişdim not mentions wrong false incorrect olan yerlərdə nələri çıxadırıq deməli e, çıxadırıq less all sonra deməli only never sonra hardly vesaire. Yəni bu ikinci dəfə də demişəm onlara da baxıb özünüzə qeyd etdirin. Baxın all the flowers, baxın. All the flowers are roses. Yəni burada artıq neçə dəfə siz bu cevabı bilirsiniz ki bu 99 faiz bu değil. Yani ben demiştim ki içinde ve size göreceksiniz ki bu cevap e, not deyir. Not. Bəhs olunmuyub. Demek ki cevabımızın biri budur. Bəhs olunmuyub bu orada. Yani all the flowers are rose demir. Ondan sonra bakırın indi. There are flowers in February. Saxlayırıq. Yani bilmirik orada ne deyir. The flowers are beautiful. The flowers grow in the mountains. 3-ünü saxlayırıq, bir dənə oldu burda. Deməli, bir də sözünü ilə bağlı bir qeyd eləyim, gördüm yadıma düşdü. Deməli, mountain sözü əgər on ilə verirsə, burada cəmdə olmur. Xüsusi bir dağdan söhbət gedir. Amma indi mountains deyirlərsə də, indi mountains burada artıq dağlarda deməkdir də. Yəni ümumən də danışırıq. Məsələn, deyək ki, Güllər dağlarda bitir bu mənada demək olar. Ona görə də, yəni burada in olanda adətən dağ sözünü cəmdə götürürük, on olanda təkdə götürürük. Qayda budur. İndi keçək digərinə. Complete the sentence according to the passage. They have a fantastic flower festival. Gözünüz dörd olmalıdı, açıq olmalıdı gözünüz. Baxın flower festival yazılıbdı burada. Yəni bu həqiqi cümlədir. İndi yuxarı gəlirik biz cavablara. Baxın burada dance festivalı yazılıb. Heç ordur söhbət getmir o halda. Ona görə səni çıxırıq. Ümumiyyətlə holidaydan söhbət getmir. Ona görə bunu da çıxırıq. Niyə yəni, söhbət sizimlə gedir? Beyinə sənin çıxdı qalanlarını saxlayırıq. İndi keçək digərinə. Burada indi ardını yazacaqsınız burada nə istəyirsə. What does e, who does she go to the festival with? Festivala kimlə gedib? İndi bunu təsdiqə çevirirsiniz. Çünki siz burada cavab vermənsiz. Affirmative sentenceə çevirməlisiz. Nəqli cümlə nəqli cümləyə sorğu təsdiq dedim. Nəqliyə çevirməlisiz. İndi deməli who does she go to the festival with? O kim ilə getmişdi? Ondan söhbət gedir. O getmişdi. Deməli burdan yazırıq indi. She goes to the with Tez bir zamanda bunu çevirin ilk dəfə. Yəni bu sualı tez bir zamanda dinləmə başlamamışdınız. Əvvəl test çevirin. Çevirin. She goes uh, to the festival with. Bizis ki sual sözünü biz çıxartmalıyıq, sual veririk. With-dən sonra gəlir bu. Sonra burada İndi bu zaman bunda nəyə diqqət etməlisiniz? Ümumi xüsusi çaqları yaxşı bilməlisiniz burada. Who does she go to the festival always? She goes to the festival always. E, deməli ondan sonra nədirsə onu yazacağıq. İndi gələk. Gələ biz dinləməyimizi. Dinləməni qoşağıq, artıq burada görək hansı cavabları seçməliyik. Yəni açığın deyim ki, yenə də Yaxşı diqqət yetirsəz, yaxşı diqqət yetirsəz. Görərsiz ki, cümldədə heç isti var, nəmli var. Ondan sonra görürsüz, baxın, hər şey var, amma rain yoxdur. Rain sözü yoxdur. Baxın, rain sözü yoxdur. Ona görə də rain indi çıxırsız. Every hot sizin yoxdur. Eləcə nə hot yazıb da, not too hot əbə yazıb da. Yəni əslində Çıkacak, a listen and then answer the questions i live in the north of thailand we have three seasons a very hot season a rainy season and a season that is not so hot, it's cool. This is our winter. It's from November to February and is my favorite season because it's not too hot or too wet. It's quite warm in the daytime and it's cold at night. And in February, we have lots of beautiful tropical flowers, all colors red, orange, and pink. So every year we have a fantastic flower festival. My sisters and I go to the festival and we sing and dance. I love it. Listen and then answer the questions. I live in the north of Thailand. We have three seasons a very hot season a rainy season and a season that is not so hot it's cool this is our winter it's from november to february and is my favorite season because it's not too hot or too wet it's quite warm in the daytime and it's cold at night and in february we have lots of beautiful tropical flowers all colors red orange and pink. So every year we have a fantastic flower festival. My sisters and I go to the festival and we sing and dance. I love it. İndi gördünüz kimi burada yazdım cevapları. <coughs> I love it dedi. I əsasən bu ibarətdir gördünüz kimi. Orda dedi, orada ee, gördüğünüz gibi not very hot season, e, rainy season ve bunlardan danıştı, hava hakkında danıştı ve ona cevap olarak verdi winter sözünü. Ve burada a favorite season olmalı bunun cevabı A variantıdır. İndi şey, gördüğünüz gibi onun dedi ki 3 tane bizim ə e, deməli fəslimiz var. Ona görə də C variantı burada doğrudur. E, sonra burada da D variantını seçdik. Burada çünki orada dedi. Burada da nəyindən bəhs elədi? Deməli fevralda qəşəng çiçəklərin olmandan bəhs elədi və onların gözəl olduğunu dedi. Ona görə də biz 1-nı 2-ni çıxırıq çünki bizdən səhfi istəyir ha. Şərti diqqətlə qulaq asın. Deməli burada bizdən istədiyi cavab 3-dür 4-dür. 3 və 4. 3 4 də C variantıdır. Yəni burada da every year zaman zərfi verməli idi, verdik. Yəni tezlik zərfi də əslində bu, hərəkətin nə qədər tezlikdə baş verdiyini bildirir. Sonra baxırıq 6-ya, 6-da da gördünüz kimi diqqət edin, nəyə diqqət edirsiniz. Orda deyir my sister. Və o orada vasitəsiz nitqidə onun. Yəni danışanın olduğu kimi niskinə deyir. Orda özü necə və tələffüz edirsə də özü haqqında danışır. Amma burada ver fişi. Şi veribsə də biz ona my sister deyə bilmərik. Deyəcəyik artıq burada her sister. Bu bu, bu şeylərə diqqət yetirin ki, siz onu çevirib yazın. She və her sister olmalı. Çünki o orada deyir ki, my sister and I. Özü haqqında danışır. Biz amma onun haqqında danışdığımız üçün her sister deyəcəyik. Ona görə də burada da her sister yazdık. Bu nyanslara diqqət yetirin. E vasitəsiz nitqi də çevirməyə bacarmaq lazımdır. İndi keçirik biz qrammatik suallara. Bunları biraz tez-tez gedəcəm qrammatik suallar. Çünki videonun vaxtı çox gedir. Deməli bizdən gerund soruşur. Gerund necədir? Gerund isim hərədəşlərində gerund durda işlənə bilər. Yəni söz önündən sonra eee düzdür isim həm də ismi təyin elə bilər, sifət funksiyasında işlənə bilər isim. Amma yerin təşviq təyininji funksiyasında işlənmir. Nisbi əvəzliyin qısalması olan fel isifət birdir. Ona görə də baxın burada the baby crying in the next room is my child. Cümlədə Gördüyünüz kimi, isimləns sonra belə ing şəklinə gəlirsə və sonra təzən birlə xəbər gəlirsə, bu bilin ki, fel isifət birdir. The baby who are who is crying. The baby who is crying sözündə who isin ixtisarıdır bu. Təyin budaq cümləsinin ixtisarlıdır. Crying sözü burada fel isifət birdir. Growing fruit and vegetables. Nə ə e, meyvə və tərəvəzləri yetişdirmə mənim babamın hobisidir. Mənim babamın hobisidir. O Ho hobisidir. Ona görə də B variantı gerunddur. Yetiştirməsi. The injured man was taken to the hospital. Burada da feil isfət ikilidir. E, yəni gerund deyil. Do you know any of those waiting girls? Ə, sən oradakı gözləyən qızları tanıyırsanmı? Artıq burada gördüyünüz kimi waiting girls gözləyən qızlar. Belə bu quruluşda gerunt ola bilər. Amma o zaman gerund orada təyinici olmur. Məsələn deyək ki, waiting girls yazaq. wait a waiting girl yazaq. diyor. Vidə yazaq ev dancing hall. Ümumiyyətlər. Əgər cümlədə proses varsa, gözləyən qızlar, proses varsa feil sifət birdir. Amma proses yoxdursa rəqs zalı. Heç bir proses yoxdur. Rəqs zalı rəqs edən zal demir ikki buna. Deyər ikki rəqs zalı. Ona görə də bu gerunddur. Ə deməli, proses varsa fel sifət bir, proses yoxdursa cərind. Ona görə də bu da fel sifət bir oldu. Why are you smiling at a man you don't know? Tanımadığın kişiyə niyə gülürsən? Niyə gülümsüyürsən? Ona görə də burada felin tərkibidir. Fəildir. Yəni bu əsas feilin yerində olan da, düzdür, fel sifət birlə düzəlirsə də düzəlsə də fel sifət birlə Hətta burada bizdən gerund yox, fel isfət bir hissəsələr belə biz bu cümləni götürə bilmərik. Çünki bu əsas feilin tərkibidir. Burada əsas, yəni ə, xəbərin yerində durub. Vöb, Verb, verb-in yerində durub. Amma fel isfət, gerund, məsdər, fel isfətlər onlar olur verballar. Bu verbdir, feldir. Onlar verbal sayılır. Ee, feilin şəxsiz formalarıdır. Feilin şəxssiz formalarını biz feilin tərkibindəkini götürə bilmərik. Əgər feilin şəxsiz formasını istəyirsə, qarındı yerində la pivan da olsa, partis pivan olsa, biz bu cümlədən götürə bilmərik. Davam eləyici zamanları, feil isfət bir istəyirsə götürə bilmərik heç vaxt. Deməli, 8-ə baxırıq. Düzgün variantı istəyir bizdən. Let amor feldir. Əgər may fazadan sonra let gəlirsə, birincisi o keçmiş zamandır. Çünki indiki zaman olsa, burada lets olardı. Amorf fel olduğu üçün formaları eynidir. Yəni let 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 letting bu şəkildə olur, eynidir. Bu baxımdan keçmiş zamanda və e, short ansədə, yəni burada biz e, təsdiqdirsə təsdiq, inkardirsə inkar və köməkçi fel olaraq da zamanın köməkçi felindən istifadə edirik. Və indi baxırıq burada hansıdır? My father it, never let us have difficulties. A çətinlik etməyə icazə vermirdi. Baxaq indi burda Naiz did almazə. Eh um, nor did almazə olardı burda. Ona görə bunu çıxırıq. E, deməli biz təsdiqləri çıxmalıyıq. Bir də indiki zamanları çıxmalıyıq. Burda da hədi nəyə görə verək ki, çünki hədd bitmiş indi keçmiş bitmiş zamana biz qaytara bilərik bunu yalnız ona görə bunda çıxdıq. E, so did I olmaz əvəz beləmərəm çünki cümlə inkar cümləsidir, ne var cümlədə. Amında çıxırıq B variantı doğru cavabdır. 8-də də B cavab. Sonra keçirik 9-a. Choose the correct interrogative sentence. Düzgün sual cümləsini seçin. Deməli, Is this book cost much money? Bilmək lazımdır ki, to be cost yoxdur. Are cost, is cost, belə bir şey ümumiyyətlə yoxdur. E, was cost, were cost, belə quruluş yoxdur. E, cost məçulda işlənməz. Bu olmaz burada. Bu olmasaydı cümlə düzgün hesab olunardı. Ona göre burada çıxdı. E, does this book cost much money? İndi digərlərinə də baxırıq. This book e, cost much money. doesn't eat. Does this book uh, cost much money? Baxaq indi burada this book cost much money doesn't eat. Mmm does this book cost much money? İndi burada bizdən sual cümləsi istəyir. Yəni biz burada tag question da sual cümləsi kimi verə bilərik. Amma burada problem nədir? Baxın görürsüz burada doesn't var verilib də. İndi iki zamanda kostu amorf Yani geçmiş zamanda kostu, indiki zamanda ko kostu, yunusura. sonra iki forması da kostu. Eğer burada doesn't isa, demeli buradaki indiki zaman olmalıdır. Ve bu sözde tek de olduğu için kostus olmalıydı. Ona göre C variantı değil, Y variantı doğru cevaptı. Choose the correct exclamatory sentence. Demeli olur, demeli. Olur what? What, what burada yazılıp zaten. İndi burada bir dana necə baş hərfinə verəcəm. Word, a an article-ı, sifət, sifəti də bir dənə s-lə verəcəm ya da adjective bu şəkildə ingilis dilində verək. Adjective, sonra noun. Noun singular, yəni təkdə. Sonra da verəcəyik biz burada mübtəda, xəbər, plus subject, plus verb. İndi how necə olur? How da isə How plus adjective plus the artiklı now e, sonra isə gəlir verb. İndi burada əgər what-la e, başlayanda, əgər isim cəndə o artiklı vermirik. Deməli plus plus deməli sifət gəlir sonra da noun plural yəni cəmdə isim gəlir. İndi baxaq. How həm də hərəkəti də təyin edə bilər. How-dan sonra zərf gələndə sonra mübtəda, sonra əsas fel gəlir. İndi baxırıq. Are they veribdi sual cümləsidir. Bizdən x kilometrə soruşur. Nida cümləsi olmaz çünki bu deməli bizdən sual cümləsidir burada. Bu olmaz. Bizden nida soruşur. Burada ise z artıklı olmalıdır. Dediğim kimi hal, sifat, z artıklı olmalıdır. Ondan sonra geldik burada indi. S variantında yine de R zayıf verilirdi. Yeri değişirdi. Hatta burada ben e, ki z Sonra yenə burada mübtəda xəbər olmalıdır. Subyekt plus verb olmalıdır. E, deməli, baxaq indi burada da önə keçibdir. E, burada cəmdə olduğu üçün artikl vermədi. D variantı doğru cavabdır. Amma E variantında bu quruluşlar yenə subyektlə verb də ola bilər. Yəni verilə də bilərik bunu, bunu. Çünki görmüşəm bu cür quruluş. B cisə dəqiq burada isə z artikl olmalı idi hər iki quruluş mümkündür yəni. Ona görə E variantı deyil, D variantı doğru cavabdır 10-cı 10-cu testimizdə. Bizdən cəm isim istəyir. News xəbərlər sayılan tək, optics gördünüz kimi sonu bunla bitənlər bilirsiniz ki, təkdir amma e, topic lyric sözünə fikir verin. Çünki topic lyricin e, cəmi belə düzəlir. Bunu görəndə tək götürməyin. Lyric sözdə onu kimi yəni sonda belə bitməsinə baxmırıq. Cəmid bu. Topic sözünün cəmididir. Lyric də onun kimdir. Sonra 2 dənə s ilə bitənlər təksimlərdir. Ona görə bunlarda çıxdı, qaldı D variantı zədəgən var. 11 doğru cavabdır. Your task is to read at home. Əgər ismin sırasını bildirirsə, biz ya veririk isim artiklsız. İsim, isim plus deməli miqdarsayıya miqdar. Ya da veririk sıra sayı + isim və the article ilə. Yəni biz bax, baxın bu quruluşa article verə bilmərik. Ona görə də the unit 9 deyə bilmərik. Bunu çıxdıq. Bir doğrudur. Bizdən doğru istəyir. Unit 9 bu şəkildə verə bilərik. Dəyiyim ki, ismin sırasını bildirmək istəyirik. Sizə biz isimdən sonra miqdar, sayı İsimlə nəvəl, z artiklu ilə sıra sayı verməli. Ona görə 4 də düzdür. 2 niyə səhvdir? 2 ona görə səhvdir ki, bizdən sıra istəyir. Əgər 9 unit desəydi, 9 axı 9 dənədir. Unit sözü cəmләнməli idi. Nine units. 9 unit desə elədi. 9-cu demək istəyirsə, ya 1-ci quruluşdu ya 4-cü quruluşdu. Belə bir quruluş, yəni ingilis dilində grammatik səhvdir. Çünki 9 saydı. İngilis dilində isim sayla uyğunlaşmalıdır. Ona görə bu şəkildə olmalıdır. 2-də səhv də ona görə 1.4 doğru cavabdır, cavab C variantıdır. Səhv cavab istəyir bizdən burada 13-də. Bildiyiniz kimi treyning yazılan bu cür isimlər sıfat rolundadır və bunun yanındakı baxın bunlar heç vaxt cəmләнməzlər. Heç vaxt nar cəmliyə bilməri. One sided road düzdür. Bizən incorrect deyir, şərtə diqqət edin. A two day trip düzdür, 2 günlük bir tətil. Any usual ilk səslə ölçülür. Səs ha, hərf yox. Any unusual və olmalıdı, an olmalıdı burada article. Ona görə bu səhvdir. Birdən bizdən istənilən cavabın biri budur. Etaytdə yorulmuş gün bilir ki idi. Fəlsəfə 2 cansıza verilmir. Ona görə də, yəni idi ilə olanlar hal vəziyyət bildirinə görə şanssızla olmur cansızın necə hal vəziyyəti olsun ki? Amma ANC cansızla verilir. Ona görə də 5 düz amma 4 səhvdir. Bizdən səhv istəyirinkorrekt istəyir. 3 istəyir. ilə 4 doğru cavabdır. C variantıdır. 14-ə baxaq indi. 14-də deməli aksesuarlar nə ilə işlənirdi? Aksesuarlar işlənirdi with ilə. Digərlərini çıxırıq. Qaldı with with. İkinci tərəfə baxırıq. Join sözü sözünü qəbul etmir. Sözünü qəbul etmədiyinə görə biz 2-də nə variantı sağlamışıq? A və B. Ona görə də indi də çıxdı, qaldı B variantı. Sonra baxaq. Choose the correct model verb. Düzgün model fiili tapın. Uh, you be cruel to domestic animal, animals. Efe hayvanlarına göre bura ne verir? Hemen o modal fiilin fiilin münasibatı nedir? You shouldn't be cruel to, the, to domestic animals. Sen qaddar olmamalısın efe hayvanlarına karşı. Düzdür. ə 2-də 2-də baxırıq. Əgər neytdən sonra tu gəlirsə, biz ona inkar verə bilmərik. Çünki o əsas feldir artıq. Əsas felin sual-inkarı cümlənin köməkçi feilindən olur. Məsələn, indiki zamandaysa du ilə olur, dadnən olur. Keçmiş zamandaysa didnən olur və s. Ona görə ki səhvdir. Əgər mən biz onu ə, belə köməkçi feil ilə verisə, deməli bu əsas feldir. Nit burada əsas feldir artıq. Və bu zamanda tosuz işlənməz. Ona görə burada to olmalı idi. Yəni əgər modaldırsa to olmaz. Əsas fel isə to verməli. Dördə baxırıq. 4 dörd, you don't have to be cruel. Düzdür? 4 4 düzdür. Beşdə isə deyir ki, əf heyvanlarına qarşı bu should-un sinonimidir o. To if Ev evanlara qarşıdir qədər olmasın olmalı deyil səhv fikirdir bu ona görə 5 beş dətdir 5-in tərcüməsi səhv alınır ona görə də 1-dən 4 doğru cavabdır 1-dən 4 də A variantıdır keçək 16-cı testimizə 16-da gördüyünüz kimi bu düzgün bizdən zaman istəyir Bu feilləri görəndə bilin ki, bu wonder, ask, ondan sonra getell, say feilləri görəndə reported verbs bunlar. O feillər görəndə bilin ki, bilin ki bu tamamlıq budaq cümləsidir. Tamamlıq budaq cümləsində əsasən zamanı baş cümləninə müəyyən edirik. Birinci baş cümləyə baxmalıyıq. Baş, amma zaman budaq cümləsində əsasən budaq cümləyə ilə müəyyən etməlidir. Deməli, tamamlıq cümləsində baş cümlə keçmiş zamanda olanda, budaq cümlə keçmiş zamanların birində olur. Azərbaycan dilinin ingiliscəyə tərcümə ediləndə keçmiş bitmiş, keçmiş davam edəcək, keçmiş nə bilim, eee, keçmişə nəzərən gələcək və s. bu şəkildə istifadə olunur. Baş cümlə keçmişdə olanda, budaq da keçmişdə olur. Baş cümlə indiki zamanda olanda, budaq cümlə bütün zamanlarda ola bilər. Yəni bütün zamanları verə bilərik situasiya 용una olaraq. İndi baxaq. Burda Kate təkdədir, burada wonders olmalı idi. Bu bir. Ona görə A variantını çıxdıq. B variantındakı bu fel düzgün yazılıb. Eee saxlayırıq bunu, amma ikinci tərəfə baxırıq. Would verilərkən fel birinci formada olmalıdı. Send, sent yox, send olmalıdı. Çünki burada artıq modal feldir o. Would bir də keçmişə nəzərən gələcək zamanın eee kömək feilidir. İndi baxaq. Will həm də modal feldir. Onu nəzərinizə saxlayın. Burada gələcək zaman verib. Deyək ki, tamamlıq budaq cümləsidir. Ola bilər, yəni burada gələcək zaman. Amma bu zaman Tomun yanındakı fel gördüyünüz kimi S qəbul etməyib. Yəni sense olmalı idi. S endə çıxır. D variantında wonders veribdi. Kate wonders when sonra indiki bitmiş zaman işlənməz. Gördünüz ki, 12 bitmiş var. Zaman verilib, ona görə deyəndə çıxdıq. Qaldı E variantı. Keçə indi 17-ci testimizə. 17-ci testimizdə, 17 testimizdə gördünüz ki, isimlənsdən sonra gəlir. Yəni bu da təyin bulaq cümləsidir. Təyin bulaq cümləsində də e, biz bilirik ki, cansıza which zət veririk. Canlıya who verilir, whom. Zət veririk. Yəni təyin bulaq cümləsində biz vot ilə də bilmər. Yəni isim plus vot olmaz, amma vot plus isim olar. Ona görə variantını çıxırıq. K təkdədir. Söhbət əsl feil budur, belongdur. Yəni biz bu dağ cümlədə heç vaxt köməkçi feili əsas feildən əvvəl, yəni indiki zamandırsa biz verə bilmərik orada köməkçi feil. Niyə? Çünki iki cümlə ard-arda gələndə ikinci cümlə ə e, nəqli cümlə söz sırasında olmalıdı. Nəqli cümlə necədirsə eləcə yazılmalıdı. İndiki qeyməyən zamanda da bilirsiniz ki, kömək fel yazılmır. Burada olmalı idi that belongs. Ona görə B variantını çıxırıq. E, is belong deyilən bir ifadə yoxdur. Yəni bildiyiniz kimi əsas fel budur zaten. Yəni indiki qeyməyən zamanda. Ona görə bunu da çıxırıq. belongs olmalı idi burada. D variantında which belong to me yazılıbdı. He sözü təkdədir. Burda açar sözü belongs olmalı idi. E variantı doğru cavabdır. The soldiers or the terrorists, terrorists, their arms and then down on the ground on their backs. İndi the yadda saxlamaq lazımdır ki, bu feillər biri təsirlidir, biri təsirsizdir. To lay təsirlidir. tulay təsirsizdir. Və down sizi çarxtırmaqdan ötürü down sözünü görürlər. Adətən belə izah edirlər ki, sözün olanda bilin ki, o təsirsizdir. Amma burada down sözünü yəni də saxlamaq lazımdır. Down burada sözün deyil, zərfdir, yerini bildirir. 1-ci də zərfdən sonra gördüyünüz kimi əgər isim gəlirsə, isim gəlirsə, həmin o da ondan sonra isim gəlirsə bu zaman o lay olacaq. İsim gəlmirsə, ondan sonra təzədən yer bildirən nə isə gəlirsə, o zaman o təsirsiz forması olacaq. Nə deməkdir? Askərlər terroristlərə silahlarını yerə qoyub sonra isə ürəkləri üzdə uzan tor yəni yerə uzanmaq əmr etdilər. Ona görə də burada uzanmaq to lie, to lay isə qoymaq, uzatmaq deməkdir. Ona görə də burada cavab olur to lie and to lay. Eləcə lay. Yəni to lay. Yəvaranda doğru cavabdır. İndi digərlərini olmaz. E, baxın, burada gördüyünüz bu bu bunun ən di budur. Sonra yenə həmin qaydada məstər gəlməliydi, amma tut burada verilib deyə ikinci tərəfdə təzələndərmilər. Burada zamana düşməs. Ona görə çıxdıq. Yəni çılpaq formada verməli, tutsuz verilməliydi. Birinci tərəf düzdür B-də, ikinci tərəf amma gördüyünüz kimi on da ground deri. E, yəni uzandırdı. Nə uzandırdı? Artıq burada obyektin yeri boşdu, gördünüz ki, mə obyekti yoxdu deyib biz onu lay götürə bilmərik. Ona görə C-də çıxırıq. D variantında deyir arms var burada. Uzandı onların silahları deyə bilmərik. Ona görə D-də çıxdı bu şəkildə. Qal E variantı. Keçə indi digər testə. 19-cu testə baxırıq indi. 19-cu testdə ee torch sözünün sin oyinini seçməliyik. Torch sözü deməli Burada torch sözünü nə mənada veriblər? Mən yəni burada lampa mənasında, işıq mənasında torch sözü. Əsasən burada bu fənar mənasındadır, bu deməli lampa fənar mənasındadır, ancaq ayrası bir maye ilə işləyir. Equipment deməyə yana, çünki bu lampadır bu. Təçizat deyil ki, ona görə onu çıxdıq. B variant doğru cavabdır. Şandlıya nə deməkdir? Lüstdür. Evdə o elektriklə işləyən avize lüstrdür. Ona görə C də deyil. Sərinkəş deməkdir fan, aks da balta deməkdir. B variantı doğru cavabdır. Passive voice də cümlə istəyir bizdən. The company is said to be having problems. Deyilir ki, kompaniyada eee kompaniyan problemləri var imiş. Burda artıq A variantı, yəni pastdır. Doğrudur. Eee was your teacher satisfied with your answer. Belə bu quruşda passiva oxşar bir nəsə gördünüzsə, ondan sonraki sözəniyə baxın. Əgər by-dan başqa başqa sözünü verilibsə də, by deyilsə, onda deməli o məkhul deyil. Ona görə onun çıxırsız. Gördüyünüz kimi burada da yenə cümlənin sonunda baxın sifət gəlib, sifət gələn yerdə biz məkhul seçə bilmərik, ona görə çıxdıq. It seems they will be tired after competition. Yenə də to be tired özü sifət quruluşulu deyəni çıxdıq. This are there is era, letis, this is bu tipdə gələn cümlələr məçul hesab olunmur. Amma, amma əgər burada olsaydı qutusdan sonra which is imported from Japan, artıq bu which is imported hissəsi, from Japan hissəsi məçuldur. Yəni Yaponiyadan e, deməli ixrac edilir. Ona görə də burda artıq idxal edilib. Ona görə də, yəni burda əgər bu 200 imported olsaydı, onda o məchul olardı. Amma onun qısalması artıq məchul deyil. Sizdə o cür inanmıram belələr, abitin testlərində. This is, these are, those are bu şəkildə verəndə bilin ki, o məchul deyil. Ona görə də cavab A variantıdır 20-də. 21-ə baxırıq. İndi burda run across rast gəlmək run into o da yenə həm rast gəlmək var. Həm də əsəbləşmək mənası da var bunun. Və yaxud bir işə güclü hər hansı bir işi güclü başlayıb tez görmək var. Run off qaçmaq deməkdir, uzaqlaşmaq deməkdir. Run through nə isə axıcı şəkildə oxumaq mənası var. Sonra dəlib keç də dələmək var məsəl üçün nə har hansısa əgər biz hər hansı bir alətlə deşiriksə onda demək olar tez-tez istifadəli bitirmək yəni bu surunun çox mənası var yəni bizə lazım olan nədir we have we have run milk i will go to the shop we have run out of milk i will go to the shop biz südü bitirmişik tükətmişik Men mağazaya gedecem. Ona görə də burada cavab B variantıdır. I listened to some new news on. Baxın, xəbəri radiodan dinləyərkən Z olur. Televizordan dinləyərkən Zsiz olur. Ona görə də burada birinci tərəfdə Zdir. E, deməli, burada nöqtə olmamalı idi səhvən düşüb burada. Görürsüz, burada fel sifət 2 gəlibdir. Yadda saxlamaq lazımdır ki, əgər ismindən əvvəl ə, təsvir edici təyin gəlirsə, məsələn, bu mənim qarşısında handsome versəydilər, burada a e n artiklu verməli idilər. Məsələn, a e handsome boy, an e honorable to talk man. Bu şəkildə, yəni artikl veririk, burada a e n artiklu veririk. Qarşısında əgər sifət gəlirsə, isimlən əvvəl sifət gəlirsə, biz onu təsvir eləyirik, a e n artiklu veririk ikdəfə bəs olunanda. Amma isimdən sonra bu şəkildə fel isfət 2 gəlirsə, bu artıq təyin budaq cümləsinin qısalmasıdır və təyin budaq cümləsi nədir? İsim haqqında bizə məlumat verir. İsim haqqında məlumat versə, deməli bu isim bizə məlumdur. Ona görə də belə bir fel isfət 2 görürsünüzsə, burada da yenə Z olmalıdır. Bu baxımdan deməli doğru cavabımız A variantıdır. 22-də Keçək digər testimizə. İndi 23-cüdür. Əvvəlcə yenə suallarımıza baxıb sonra keçirik. Deməli, passage-in nə haqqında olduğunu soruşur. Blood pressure, the invention of vitamins, role of vitamins isim birləşməsi də hamsi phrase-dir, isimdir hamsı. Sifətli işlənib. Yəni feli sifət bir də var burada. Ona görə də hamsına baxırıq burada. Making these. Deməli hamsında vitamin sözü var. Birində rolunu soruşur vitaminin, birində kəşfini soruşur. Birində is vitamin sözü yoxdur. Eee deməli qan təzyiqini önləməyi soruşur. Soruşur deyərkən verir. Birində xəstəlik türüdən vitaminlərdən söhbət gedir. Birində də balanslı diyetdən e balans et dair. İndi baxaq görək birinci cümlədə bizdə nə var. Yəni demişəm ki, başlığı birinci, ikinci cümlədən seçməlisiz. Baxaq indi. Vitamins are necessary for that your body needs to grow and develop normally. Vitaminlər sənin bədəninin normal inkişafı və böyüməsi nə lazım olan ə deməli vacib maddədir. Bu Va maddədir. Bu yəni vitaminlər deyərkən orada to be feili artıq sizin yəni şəkilçikimi tərcümə olunur to be feili. Sonuna gəlir, burada aşağıdakılardan heç biri olmadı. Deməli, vera chewing vitamins your body needs. Bədən lazım olan 13 vitamin var. You can usually get all your vitamins from the food you eat. Yəni yediyin qidadan almalısan vitaminlərini. Each vitamin has specific jobs. Hər vitaminin özünün işləri var. If you have low levels of certain vitamins, you may get health problems. Deməli, sənin əgər aşağı level vitaminin olsa, sənin sağlamlıq problemlərin ola bilər. Yəni Gəlin burada düz indi bu şəkildə verirlər. Adam, yəni böyüdü. Baxa bilmir. Baxaq indi burada. Provending blood pressure. İndi biz baxmalıyıq birinci, ikinci cümlələrə. Baxın indi burada. Baxın. Belə bir söz yoxdur burada. Ona görə A variantını çıxdıq. A-nı çıxırıq. A-nı çıxdıq. Sonra gəlib B variantına. The invention of vitamins. Elə bir söz demədi, vitamin haqqında danışırdı. Xəstəlik haqqında heç nə yazmayıb, diet haqqında heç nə yazmayıb. Gəlin baxaq bir də. Baxın, iki cümlənin ikisində də. Baxın, xəstəlik haqqında heç nə yazmayıb. Diet haqqında da heç nə yazmayıb. İki cümləyə baxaraq asazsınız. Ona görə də bizim cümləmiz burda cavabımız Role of vitamins. İndi keçək ikinci cümləmizə 24-ə. The underlined pronoun they refers to. They nəyə istinad edir? E, sonra baxırıq false-a 25-ə nəzər salaq. Mhm. Mənfə mənalıdırsa, answer the reduce. Yəni cavabım B olacaq. Mənfə mənalı amma diqqət yetirmək lazımdır də. Hə? E, məsələn, vitamin C reduce iron to your blood. Qanımızda bizim C vitamini e, yəni dəmiri azaltmır axı? Tərcümə ilə bu səhvdir. İngilis ifadəsidir bu. Vitamin a, birində də deyir ki, vitamin D sənin sümüklərini zəiflədir. Ona görə bir də olmaz. Low levels of vitamins can lead to sickness. Aşağılı bil vitaminlər xəstəlik yarada bilər. Bu doğru cavabdır, səhv deyil. Yəni bizdən nə istəyir? Correct istəyir. Vitamin A protects your you from infection. A vitamin nə səni infeksiyalardan qoruyur. Yəni bu normal həyatda bildiyimiz şeylərdə. İndi baxaq. To protect from something. Nədənsə qorumaq sözünün sinonimidir. Increase inkişaf etdirməkdir. Grow böymək prevent önləmək, əngəlləmək, defend qorumaq, develop inkişaf etmək. Aynən y özü sinonimdir bir-birinə. İndi gəldik yenə mətnimizə. 2 e, cümlədən keçdik. You can usually get all your vitamins from the food you eat. E, each vitamin has specific jobs. If you have low levels, baxın bayaqlarım oxuduğum. Low levels of certain vitamins, you may get health problems. Var idi bayaq orada və həmçinin indi görə Zeynəyəsinə dedir. If you have low levels of certain vitamins, you may get health problems. They may help prevent medical problems. Yəni bayaqlarım deyir ki, əgər yoxdursa, xəstələnərsən. İndi də de deyir ki, onlar sənə kömək edəcək. E, yəni tibbi problemlərin yaranmanda önləməyə Ona göre de onlar neye istinad edilir? Vitaminlere istinad edilir. Şimdi Z vitamini istinad etti. Vitamin A prevents night blindness and defend your body from infection. A vitamini ne inir? Infection'dan koruyur bizi. Yani, infeksiyondan infeksiyadan koruyur. Vitamin B is good for the nervous system and blood. Nervi sistemine ve gana yaxşıdır. It is in beans, grain, poultry, fish and meat. Onlar deməli lobiyada, lobiyalarda, taxıllılarda, yəni taxlı bitkilərində, eee quş şatında və balıqda ətdə olur. Vitamin C increase iron to your blood, you will have good immune system. İndi gəlin baxırıq. Deməli Dnev istinad etdi. Zei first do else sort of vitamins. Buna istinad etdi. Hansı səhifədə dedi? Orda deyirdi vitamin i nə edir? Sümükləri. Yəni kan təzyiqinə yaxşıdır. Ee, kanserə bir də digər xəstəliklər yaxşıdır. Sümüklərini gücləndirir. Ona görə də burada yazırdı ki, burada veribdi ki, sümüklərin zəiflədir, olmaz bu. Ee, digər yerdə də yazmışdı ki, C dəmiri qan da qaldırır. Ona görə də səhvdir ki, burada deyir ki, salır, reduce. Aşağı level vitamin səni xəstə edər, yazıbdır orada. Bəli, bu düzgün cavabdır. Bizdən səhv istəyir, səhv 1-lə 2-dir. E, vitamin A səni infeksiyadan qoruyur. Baqda dedim ki, var. Yəni bunlar düzdür, 3-lə 4. Bizdən nə istirir? Səhv istəyir. Ona görə də 1-lə 2-dir cavabı. Bizdən səhv cavab istəyir, çünki şərtdə. Baxaq indi 1, 2 doğruca A var. Sonra keçirik burda da dediyim kimi, uh, which word from the passage has the meaning to protect from something. İndi gəlin burda baxaq. To protect from something. O sözlərdən heç biri yox idi. Bir cədənə burda o sözlərdən var. Eee, uh, deməli increase var idi, develop var idi. Eee, uh, sonra variantı orada defend aha prevent önləməkdir defend qorumaqdır ona görə də burada bizim variantımız olur to defend to protect from something nədənsa qorumaq ona görə də cavab D variantıdır which question has no answer in the passage how many vitamins does your body need Bizim neçə dənə vitaminə ehtiyacımız var? Baxın, burada yazmışdı, 13 vitaminə ehtiyacımız var. Sonra gəlirik. What are the vitamins ıı, good for? Vitaminlər nə üçün yaxşıdır? Nəyə yaxşıdır? Dedi bunu da, ona görə də düzdür, bizə no answer istəyir. Which vitamin is good for? Night blindness, gecikirdiğimiz hansı vitamin yakşıdır. What is the use of vitamins in our body? Yani bedenimizde vitaminin istifadesi. Nicedir. What kind of food contains vitamin D? Hansın növ vitamin yani gıda erzak vitamin D içerir. Yani içinde vitamin D var. Orda ət falan, nə demişdilər? Əti hansı vitamin demişdilər? Aha, əti yox. Deməli, C vitamini nəyin tərkibində varsa, on deyiblər. It's in baxın sitrus meyvələri, ondan sonra tərəvəzlərdə. Görürsünüz kimi, D vitamini haqqında, D vitamini tərkibi nədir? onu yazmır amma te yazıbdı bni və cni d haqqında heç bir məlumat yoxdur ona görə də ansı yoxdur d variantındakı bu səhvdir a yox hey d variantı y e variantı y də yazıblar onu what kind of food contains vitamin d o barədə heç nə yazmıblar amma digərlərini yazıblar y variantıdır burada Ə, e, sonra baxaq. 28-ə. You may get health problems e, if you Gəlin burda yazaq. Nəce burda bir cümlə var idi? Baxın bu cümləni. Yazacaq, yazacağıq ki, if you have if you have low levels of if you have indi burada if var if you have hətta biraz geniş yazaq orada ansı da sifət vermişdilər sərçin olmalıdı sən məncə Sürtün vitaminis, gördünüz ki, burada sürtün vitaminis. Bu şəkildə. Which word from the passage has the closest meaning with the word illness? Illness nədir? Xəstəlik. Xəstəlik sözünə gəlin görək, orada hansı uyğun gəlir? Deməli, illness. Axırılara baxırıq əsasən ağrılara baxmaq lazımdır. Mm, vitamin D kimi gördünüz ki, burada suallar var. It keeps your bones strong bura kimi var. The best way to get enough vitamins. Balance diet was a variety of food yoxdur. Burada deməli, Vitamin D is good for your blood pressure, cancer and other diseases. Haha, <laughs> xəstəliklərdə diseases. Ill, illness, disease sözü sinonimidir. Ona görə də burada yazacağıq. Bunu. Write one adjective from the passage describing vitamins. Vitaminləri təsvir edən bir dənə sifət yazın. Elə birisə örtündü. Diğer ansı idi. Gəlin baxaq digərində lazımdır bizə. Deməli başlanıq oxuyaq çünki başda təsvir eləyib. Necessary substances. Yəni vitamins is vitamins are necessary, deməkdir. Medical problem. Baxaq bu da vitamin sözlərinin altından xətt çəkib. Onu əvvəlcədən ümumiyyətlə əvvəlcədən əvə e, halına ikinci altına gəlməlisiz. Vitaminlərin hamısı bilirsiniz ki, ən yəni çox vitamin haqqında yazılıb, onun qarşısında keyfiyyəti tapmaq üçün e, siz altına gəlməlisiz. Buna görə burda bir dənə nəcisiridir. E, Nəcisiridə yazaq bədənə də. Yəni one adjective yazılıbdı. Siz elə certain yazırsınız. Nəcisiridə yazsanız uyğun gəlir, amma bizdən one soruşur, ona görə də Sərtniyazı. Bu qədər əziz tələbələr, dediyim kimi mütləq şəkildə əvvəlcə sualları yoxlamaq lazımdır. Əvvəl yoxlayın, sonra yazın. Növbəti izahımız, deməli, sınaq 6-cı izahdır.